Sürətli kimya kursumuza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu kükürtdür. Qeyd edeyim ki, bizim bu mövzular haqqında verdiyimiz məlumat tamamilə orta məktəb proqramına əsaslanır. Əgər sizi kükürt haqqında və ya digər elementlər haqqında əlavə məlumat maraqlandırırsa, sosial media hesablarımız və həmçinin YouTube kanalımız üzərində çox saylı dərsdən kənar video resurslar, həmçinin vizual resurslar mövcuddur. Onlarla tanış ola bilərsiniz. Beləliklə, mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsünüz. İlk öncə gəlin kükürt haqqında ümumi məlumat verməklə başlayaq. Kükürt eramızdan əvvəl 2-ci əsrdən insanlara məlum olan bir elementdir. Onun 4 davamlı izotopu mövcuddur və bunlardan sizin də yaxşı tanıdığınız kükürt 16-32 ən geniş yayılmış izotopdur. Kükürdün oksidləşmə dərəcələri mənfi 2-dən, müsbət 2, müsbət 4 və müsbət 6 olaraq dəyişir. Burada yenə qeyd etmək lazımdır ki, kükürt özündən zəif elementlərlə reaksiya daxil olduğu zaman mənfi oksidləşmə dərəcəsi göstərir. Məsələn, hidrogenlə birləşmələrində H2S birləşməsində misal üçün oksidləşmə dərəcəsi mənfi 2 olur. Hansı elementlər ki, oksidləşmə dərəcəsinə müsbət oksidləşmə dərəcəsini kükürdün daha doğrusu göstərməyə məcbur edir. Bu elementlərin elektromənfiliyi adətən kükürtdən daha üstün olur. Burada bizim iki şəkilimiz var. Birinci şəkil bizə kükürdün dövr sistemində yerini təyin etmək üçün lazımdır. Görürsünüz, dövr sistemində kükürt yerləşir 3-cü dövrün 6-cı qrupunun əsas yarım qrupunda. Burada isə biz kükürt haqqında başqa məlumatlar alırıq. Təbii birləşmələri, təbiətdə soğanın, sarımsağın, pis qoxusunun gəlməyi əsasən onların tərkibindəki kükürdün olması ilə bağlıdır. Harada istifadə olunur? Ən çox istifadə olunur, deməli, kauçuk təkərlər dediyiniz, həmin o təkərlərin materialının hazırlanmasında ən məşhur tətbiq sahəsidir. Və bir də ki, ən çox tanınan birləşməsi sulfat turşusudur. Onu da burada qeyd etmişik. Burada isə biz yenə öz dövr sistem cədvəlimizdən bir xana qoymuşuq və xananın içərisində kükürt haqqında demək olar ki, əksər məlumatlar var. Gəlin onlarla tanış olaq. Kükürt kimyəvi işarəsi S-dir, sulfur elmə adı, kükürt Azərbaycan dilində adıdır. Sıra nömrəsi 16-dır, nisbat 12-dəsi 32-dir. Burada göstərmişik. Oksidləşmə dərəcələri yenə xana içində də verilib, mənfi 2-dən müsbət 6-ya qədər. Elektronların təbəqələr üzrə paylanması 2, 8, 6 kimidir. Valent təbəqənin elektron konfigurasiyası isə 3S2-3P4 kimidir. Qeyri-metaldır. İndi isə gəlin kükürdün təbiətdə yayılması ilə tanış olaq. Kükürdün təbii birləşmələri burada qeyd etmişik. Ferium S2, pirit və ya dəmir kolcedanı, sink sulfid və ya sfalerid, halkopirit, qurğuşun parıltısı, kinovar, mis parıltısı, təbii gips, mirabilit, acı duz və ağır şubat. Yeri gəlmişkən qeyd edeyim ki, bizim sosial media hesablarımız üzərində həm mirabilit, həm də acı duz haqqında məqalələr var. Əgər maraqlı gəlsə, onları Facebook səhifəm üzərindən də oxuya bilirsiniz. İndi isə kükürdün alınması ilə başlayaq. Əvvələ qeyd edək ki, kükürd təbiətdə sərbəst halda da rast gəlinir. Məsələn, səhralarda kükürd quma qarışıq şəkildə mövcud ola bilir və həmçinin yerin altında kükürt yataqları da mövcuddur ki, hansı ki kükürdü həmin yataqlardan çıxarıb sənayedə istifadə edirlər. Lakin biz hər halda kükürdün alınması üçün bəzi üsullar təklif edirik. Piritin 1000 dərəcədən yüksək temperaturda qızdırılması zamanı pirit özündən kükürd ayırmaqla parçalanır. Hidrogen sulfid SO2 qazı ilə reaksiyaya girdiyi zaman kükürt əmələ gətirməklə reaksiya başa çatır. Hidrogen sulfid həmçinin xlorla da reaksiyaya girdiyi zaman kükürd əmələ gəlir. Burada isə biz kükürdün alınmasının maraqlı bir üsulunu göstərmişik. Kalsium sulfata, karbonla və ya kömürlə təsir etdiyimiz zaman kalsium sulfid əmələ gəlir. Kalsium sulfidi karbon qazı və su mühitində və bilirsiniz karbon qazı su bir yerdə karbonat turşusu deməkdir. Karbon qazı və suyun birlikdə mühit ilə təsir etdiyimiz zaman kalsium karbonat çöküntüsü əmələ gəlir və hidrogen sulfid qazı ayrılır. Hidrogen sulfid qazının yanması iki cür baş verə bilər. Tam yanma və natamam yanma. Burada gördüyünüz yanma prosesi natamam yanmadır və natamam yanma nəticəsində kükürt və su əmələ gəlmiş olur. Əgər bu proses tam yanma olsaydı, bu zaman kükürt yox, SO2 qazı əmələ gələcəkdi. Bunun haqqında da biz növbəti reaksiyalarda
danışacaq. Sənayedə isə kürdə fraş üsulu adlanan üsulu əldə edirlər. Fraş üsulu nədir? Dedik ki, yerin tərkində bu hissədə kükürt yataqları mövcud olur. Bir boru ilə, necə ki, neft emal zamanı həmin borulardan istifadə olunur. Təbii ki, eyni borular deyil, yəni misal üçün dedik onu. Boru bir neçə qatdan ibarətdir, əvvəlcə bunu deyək. Borunun içərisində giriş üçün və çıxış üçün hissələr var. Fikir verirsinizsə, burada oxları görürsünüz, bəziləri giriş üçündür, bəziləri çıxış üçündür. Qısası, bunlar nə üçündür? Borularla yerin altına qızmış, isti, ifrat doymuş buxar və həmçinin hava vurulur. Buxarın təsiri ilə, ifrat doymuş buxarın təsiri ilə əriyən kükürt havanın təzyiqi ilə digər borudan yer səthinə çıxır. Və bu da kükürdün fraş üsulu ilə alınmasıdır. İndi isə kükürdün alotropik şəkil dəyişmələrindən danışaq. Burada kükürdün hər iki alotropik şəkil dəyişməsini görürsünüz. Bu, onların molekulyar formullarıdır. Burada biz nə görürük? Daha doğrusu, burada qeyd etmək lazımdır ki, bu hər iki forma eyni kükürd alotropiyasının formalarıdır. Bu, onun üstdən görünüşüdür, bu isə yan tərəfdən görünüşüdür. Yəni, üstdən baxıldığı zaman belə görünür, yan tərəfdən baxıldığı zaman isə belə görünür. Bu, kristallik kükürddür, bu şəkildə gördüyünüz bir formadadır. Kristallik kükürdü, əgər əritsəniz və ərimə temperaturunda olan kükürdü soyuq su içərisində əlavə etsəniz, bu zaman bu halqalar açılır və bu atomlar, kükürd atomları bir-birinin ardınca düzülərək uzun zəncirlər əmələ gətirir. Və bu artıq rezin kimi dartıla bilən, uzana bilən plastik kükürd deməkdir. Deməli, bu kristallik kükürddür. Bu gördüyünüz formalar kristallik kükürdün formalarıdır. Bu isə, burada gördüyünüz hissədə isə plastik kükürdün alınması göstərilmişdir və plastik kükürd rezin kimi dartıla bilir. Bunun da səbəbi o idi ki, bu gördüyünüz halqalar açılır və yerdə zigzagvari kükürd atomlarından ibarət zəncirlər əmələ gəlir. İndi isə kimyəvi xassələrinə danışaq. Kükürdən əvvəl bəzi bəst maddələrlə reaksiyasına baxırıq. Alüminiumla reaksiya girir, karbonla, silisiumla və fosforla kükürdün reaksiyaları var. Alüminium, karbon, silisium, fosfor bunları qeyd etdik. Və bizim burada kükürdün natriumla, civə ilə, mislə, dəmirlə reaksiyaları, florla reaksiyası, xlorla, oksigenlə reaksiyaları var. Hidrogenlə də kükürdün reaksiyası var. Hidrogen sulfid əmələ gəlir. Bunun haqqında əlavə ayrıca danışacaq. Natrium sulfidə kükürdlə təsir edildiyi zaman bu şəkildə bir birləşmə əmələ gəlir. Burada isə biz sulfat turşusunun mürəkkəb maddələrlə reaksiyasını görürük. Qatı nitrat turşusu ilə reaksiyaya girir. Qatı sulfat turşusu ilə reaksiyaya girir. Reaksiya tənliklərini görürsünüz. Natrium sulfid kükürdlə reaksiyaya girdiyi zaman natrium tiosulfid əmələ gətirir. Bu da burada göründü. Həmçinin elə reaksiyalar vardır ki, kükürt həmin reaksiyalarda həm oksidləşir, həm də reduksiya olunur. Məsələn, kükürdün natrium hidroksidlə reaksiyasında kükürt həm oksidləşir, həm də reduksiya olunur. Müsbət 4 oksidləşmə dərəcəsi aldığı birləşməsində oksidləşmiş olur, mənfi 2 oksidləşmə dərəcəsi aldığı birləşməsində isə reduksiya olunmuş olur. Burada qeyd edilməli bir məqam da ondan ibarətdir ki, kükürdün bəzi elementlərlə reaksiyası mümkün deyil. Bunlar metallardan qızıl, iridium, platin kimi dəyərli metallardır. Kükürdlə reaksiyası getmir. Qeyri metallardan isə azot və yodun kükürdlə reaksiyası məlum deyildir. İndi isə kükürdün tətbiqindən danışaq. Kükürd kibritlərinin alınmasında insektisidlərin və ya fungisidlərin ümumiyyətlə zərər vericilərə qarşı preparatlarının alınmasında, vulkanlaşdırmada, yəni dediyimiz kimi kaçqın vulkanlaşdırılmasından rezinin alınmasında, qarabartın alınmasında və antibakterial sabunların tərkibində tapılır və burada həmçinin fişəngləri görürsünüz, onların da alınması zamanı, daha doğrusu hazırlanması zamanı kükürddən istifadə olunur. Və bununla da biz slaydımızı başa vurduq. Quizi işləməyi unutmayın. Növbəti videoda görüşərik. Hələlik.